baş gördüyünüz bu çıxıntıdır. O osteofit çıxıntısı deyilir. El arasına mahmuz deyilir, daban mahmuzu deyilir, sümük çıxıntısı deyilir. Hətta davanın arxa hissəsində bir qədər də çıxıntı burada var. Aha. Burada da var, burada da var. Yəni bu hissəni sizə kəskin ağrı verə bilər. Hətta davanıza da verə bilər. Əlavə olaraq da siz çoxdan-dan əməliyyat olunmuşsunuz deyilsiniz bu hissədə. Hətta vətərlə burada əməliyyatın izləri də görünmür. İndi həmin yerə bir dəfə iynə vurarım inşallah götürə bilə olardı. Yaxşı.